Retor, geləcəyə səyahət. Salam əziz izləyicilər, Avtosfer studiyasından salamlayırıq sizləri və bugünkü mövzumuz ödənişli yollarla bağlıdır. Artıq çox geniş bir rezonans doğuran bu məsələyə bir neçə kütləvi informasiya vasitəsində münasibət bildirdim, amma düşündüm ki, Avtosfer vasitəsilə də münasibət bildirmək və fikirlərinizi izah eləmək yerinə düşərdi. Ödənişli yol bütün dünyada qəbul olunmuş bir mexanizmdir. Azərbaycanda da qanunvericilikdə nəzərdə tutulur və artıq tətbiqinə də başlanılır. Nazirlər Kabinetinin qərarı ilə kilometraja düşən qiymət müəyyənləşdirilib. Təxminən belə deyək də 129 kilometr məsafə 12 manata 1000 maşınlar üçündür. 10 manata deyək ki avtobuslar üçün və daha baha qiymətə 25 manat tırlar üçün, yük maşınları üçün. Bura bir tranzit yol kimi baxırıq. Respublika əhəmiyyətli bir yoldur, strateji bir yoldur və beynəlxalq çıxışı olan bir yoldur. Ona görə burada yük maşınlarının rahat hərəkəti təmin olunacaq və beynəlxalq yüklər buradan daşınacaq ki, nəticədə belə deyək, ölkəmizə, büdcəmizə xeyli pullar gələcək. Dünyanın bir çox ölkələrində bu yollar yaradılır və heç kimi də məcbur eləmirlər ki, məhz sən bu yoldan istifadə edəməlisən. Çünki qanunvericiliyin tələbinə görə bu yolun alternativi var. Yəni, hazırda istifadə etdiyimiz Bakı-Quba-Rusiya sərhədi yolu ixtiyarınızdadır. Heç kim sizi məcbur eləmir ki, o yolu qoyub gəlib təzə yoldan pul verib keçməlisiniz. Və əsas bir məqama da diqqət yetirməliyik. Nədir bu məqam? Bu yolun, yəni 129 kilometrini də qət etməyə heç kimin yəni ehtiyacı yoxdur. Çünki Qubaya əgər gedirsinizsə, Quba-Qusar zonasına gedirsinizsə, ən azından bu Gəndob istiqamətində yoldan çıxmalısınız. Bu da təxminən 70 kilometr yol eləyir. Və belə deyək də hardasa 6 manat 7 manat civarında pul tutar ya tutmaz. Yəni bu qədər. Ona görə Xaçmazda çıxmaq istəyənlər var, başqa yollardan deyək ki, Siyəzən, Şabran rayonlarından kimsə çıxmaq istəyirsə, o yoldan yəni çıxa biləcək və ödənişini də buna uyğun edəcək. Kimə sizə yəni 129 kilometrin ödənişini ver deyən yoxdur. Və mən əminəm ki, bir çox insanlar, elə sadə vətəndaşlar da o yoldan çox böyük həvəslə istifadə edəcəklər, çünki vaxta qənaət edir. Ən az bir 20-25 kilometr vaxta qənaətdir, saat fərqi var, avtomobilin transmissiyasına öz təsirini göstərir. Yəni, avtomobil nə qədər çox kilometraj qət edirsə, o qədər çox istismar olunur. O baxımdan, yəni, ödədiyimiz pula nisbətdə bunlara baxanda görürük ki, elə təxminən bizim onsuz da uzaq məsafəyə qət etdiyimiz yolun pulunu ödəyirik. Və nəzərə almaq lazımdır, bu yol yaşayış məntəqələrindən keçmir. Getdiyiniz yerdə qarşınıza heyvan çıxmır, piyada çıxmır, atlı çıxmır və digər belə deyək də, maniyələr çıxmır. Siz kənd içindən, qəsəbə içindən keçib qorxa-qorxa saatda 30-40 km sürətlə maşın sürmürsünüz ki, indi məhəllədən uşaq çıxacaq, soldan motosikl çıxacaq yola, velosiped gələcək və s. svetofor və s. Bunlar yoxdur, olmayacaq. Yəni, ümumi bunların aspektindən yanaşanda bu yol indiki qiymətə çox sərfəlidir. Yəni, beynəlxalq arenada biz baxsaq, əgər yollar, ödənişli yollar hansı qiymətə olur, o zaman görəcəyik ki, Azərbaycanda kifayət qədər sərfəli bir qiymət tətbiq olunur. Və bir daha deyirəm, heç kimi məcbur eləmirlər, gəlin bu yoldan gedin. İstəyirsiniz, pulunuzu verin, gedin. İstəyirsiniz, hazırda mövcud olan Bakı-Quba-Rusiya sərhədi yolundan istifadə edin. Seçim sizindir. Görüşənədək. Navimax sevdikləriniz daim yanınızda.